Gözəl İstanbul'un kapalı çarşısını, Misir çarşısını gəzip dolaşdıqdan sonra insan bir Türk qəhvəsi içmək istəyir. Ama harada qəhvə içməyinizi biraz düşünməlisiniz. Çünkü səsli küllü məkanlarda içilən Türk qəhvəsi insana o kadar da rahatlık bəxş etmir. Bu səbəbdən də sakit bir məkana üst tutmaq ən doğrusudur. Sağ olsun Türk dostlarımız. Bizə elə bir yer məsləhət gördülər ki, bu fürsəti əldən qaçırmaq ən azı ağılsızlıq olardı. Biz də həvəslə bu məkana getmək istədiyimizi bildirdik. Və İstanbul'un ən məşhur qəhvə evinin harda olduğunu soruşduq. Amma aldığımız cavab hamımızı təəccübləndirdi. Bir gözəl Türk qəhvəsi və yaxud Türk çayı içmək üçün bilirsiniz hara üst tutmalıyıq. Bax, gördüyünüz bu dağın ən yüksək nöqtəsini. Böyük heyranlıqla izlənilən, İstanbul səmalarında canlı bir rəsm əsərini xatırladan bu əzəmətli yüksəkliyə qalxmaq üçün İnsan çox cəsarətli olmalıdır. Amma ora nə ayaqla, nə də avtomobillə qalxmaq mümkün deyil. Dağın ən yüksək nöqtəsində qalxmağın tək yolu yüksək naqillərin üzərindən asılmış kabinələrdir. Kabinələr ormanlar üzərindən hərəkət edərək gəlib ən yüksək nöqtəyə qalxır. Bu yüksəklikdən İstanbul sanki insanın ovcunun içindəki kimi görünür. Bu torpağa aşıq olanlar Bir İstanbul rüzgarı olub, şəhərlər sultanını başdan başa dolaşmaq istəyir. Sultanahmet Sarayının, Ayasofyanın, Topkapının, Dolmabahçe Sarayının və onlarla səadət yuvasının üzərində qanat çalmağa can atır insan. İstanbul bir su kimi yanan ürəklərə, həsrətdən dolan gözlərə, ilıq bir hava kimi ciğərlərə çəkilmək istəyir. Səmalarda sanki Roma imperatorlarının, Yustinyanın, kervan kimi bir-birinin ardınca hərəkət edən Osmanlı sultanlarının ruhu görünür. Bir anlıq rüyada olduğunu anladıqdan sonra onun fərqinə varırsan ki, yox, bu yuxu deyil, gözəl İstanbuldur. Aşıqların məkanı, həsrətli nəğmələrin qəhrəmanı, daşı, torpağı, Altın İstanbul. İstanbul'un bu gözəl mənzərəsini seyr etmək üçün qalxdığımız yüksəklikdən şəhəri seyr etdik. Bir yanda Haliç'in gözəlliyinə şahid olduq. Digər bir yanda ətrafın insana bəxş etdiyi mistik bir gözəlliyin cazibəsinə düşdük. Bu cazibə ilə qarşımıza çıxan Piorloti qəlyanaltısı da İstanbul kimi əsrarəngiz və gözəldir. Eğer əsrarəngiz Sultanahmeti, gözəl Eyüp Sultan Camisini, Ayasofyanı, Kapalı Çarşını, Türkiye'nin bütün gezmeli, görmeli yerlerini gezip dolaştınızsa ve yoruldunuzsa hiç de həvəsdən düşmeyin. Çünkü bu pilləkənlərle kalkıp çok yüksek bir noktada yerleşen Piorloti kafesine gelmek ve bir fincan Türk kahvesi içmekle Bütün yorğunluğunuzu aradan kaldırabileceksiniz. Bir neçə əsrlik tarixə malik olan Piorloti qəlyanaltısı öz qonaqlarını bir Türk çayı ilə İstanbul'a səyahət aparır. Yüksək nöqtədə var olan qəlyanaltı 19-cu əsrin əvvəllərindən mövcuddur. Keçmişdə Rəbiyə Qadın qəhvə evi olaraq tanınan bu məkana Fransız yazıçısı Piorloti tez-tez gələrmiş. Buranın bənzərsiz gözəlliyinə heyran olan yazıcı 1850-ci ildən 1923-cü ilə qədər həyat sürür. O Türkiyəyə ilk dəfə 27 yaşında gəlir və bir il burada yaşadıqdan sonra bu ərazini kəşf edir. Deyilənə görə yazıcı bu məkanda gözəl bir Anadolu qızına aşıq olur. Saatlarla sakit dayanıb, Haliç'in əsrarəngiz sularına baxmaq, Və bu gözəl kafedə qəhvə içmək Fransız yazarı Piorloti üçün ən böyük səadət idi. Deyilənə görə o bu qəhvədə oturar və çox sevdiyi xanımı xatırlayardı. Amma bu sevgi böyük yazar üçün
saadetten çok bir hasret oldu. Çok geçmir ki onun nakam sevgisi dillerde efsane kimi dolaşır. Türkiye'de sevdiği hanımla saadete kavuşabilmeyen yazıcı, hasretten ve nakam sevgiden kurtulmak için şanlı Türk torpağından ayrılır. Ancak yüreğindeki sevgi ve Türkiye mühabbet ömrünün sonuna kadar onu terk etmir. Hatta bir romanında Türkiye'deki sevgisinden bahsederek bu hasretin ölene kadar yüreğinde yaşayacağını büyük bir kederle kaleme alır. Elə o tarixdən bugünə dək vaxtilə yazıçının tez-tez gəldiyi, məhz burada aşiq olduğu qəhvə evinə fransız yazarı Piorlotti'nin adı verilir. İndi çoxlarının deyib güldüyü, çay, qəhvə içdiyi bu məkan nakam sevginin, yarımçıq qalmış bir həsrətin nişanəsidir. Bir gözüylə gülüb, bir gözüylə ağlayan Türk insanı da, hayatının mənasını yalnız eğlencelerdə axtaran bu əcnəbilər də tez-tez ziyaret etdikləri bu məkandan bütün İstanbul'u bir xatirə dəftəri kimi varaqlaya bilirlər. Bu xatirə dəftərini varaqlayaraq çox da nostalji hisslərə qapılmaq istəmirik. Çünki İstanbul bədbin insanları sevmir. O hər zaman istəyir ki, bütün qonaqları ona yalnız xoş nəzərlərlə baxsın və İstanbulu gözəl duyğularla xatırlasın. Amma onun tarixinə, gözəlliyinə, əzəmətinə xələl gətirməsin. Çünki bu şəhərin nə qədər zənginliyə və tarixi əmanətlərə sahib olduğunu türklər qədər əcnəbilər də bilməlidir. Deməli, bu şəhərə ayaq basan hər kəs çox diqqətli olmalıdır. Çünki ilahi qüvvələrin qoruduğu əvəzsiz bir tarix xəzinəsidir.